Məncə bu dəfəki Azərbaycan derbisinin aşkar favoriti yoxdur. Əvvəlki illər, mövsümlər olsa mən çox rahat şəkildə deyərdim ki, Neftçi Qarabağ maçının favoriti Qarabağdır. Qarabağın qalib gəlmə şansı çoxdur. Çünki son 10 Neftçi Qarabağ maçlarında Qarabağ ardıcıl qələbələr qazanıb son 10 maçda. Və son 6 maçda Neftçi Qarabağ oyunlarına söhbət gedir. Neftçi Qarabağ qol vura bilməyib. Amma məncə bu dəfə tilsim qırılacaq. Neftçi qol vuracaq, hətta qələbə də qazana bilər. Nəyə görə bu fikirdəyim? Qarabağ motivasiyası aşağıdır. Yorğun çıxacaq Neftçi ilə maçça. Çünki sabahla ağır kubok oyunu keçirib. Komanda titulsuz qaldı bu mövsüm. Kubokda əldən çıxdı, çempionat da. Motivasiya o deyil. Necə olacaq, Qurban Qona bu komandı necə toparlayacaq, çətin məsələdir. Ola bilsin ki, toparlayacaq. Amma Neftçi çox böyük motivasiyayla meydana çıxacaq. Çünki qarşısında illərdir məğlub olduğu Qarabağ var. Bu sindromu qırmaq istəyirlər və komanda qalib gələrsə 4-cü pilləyə də qalxa bilər. Konferans liqasına vəsiqə üçün döyüşür. 3 xal Neftçiyə daha çox vacibdir. Məncə, bəs sizcə?